Parisiyay Olimpiya oyunlarında ölkəmizə gümüş medal qazandıran boksçumuz Alfonso Dominguez'in sosial media hesabındakı paylaşımı birmənalı qarşılanmayıb. İdmançı ona edilən tənqidlərə sərt şəkildə cavab verib, bəli, bilirəm ki, əcnəbiyəm, amma mən Azərbaycanı sizdən qat-qat çox təmsil edirəm. Azərbaycan bayrağını yüksəklərə qaldırmışam, sizin ölkəniz üçün etmədiyinizi edirəm. İndi özünüzdən soruşun ki, ölkəniz üçün nə etmişsiniz? Heç nə. Sözlərini yazıb. Onun bu postu sosial şəbəkə istifadəçiləri tərəfindən tənqid edilib. Qeyd edək ki, Parisdə keçirilən yarışa 8-də 1 final mərhələsindən başlayan və ilk döyüşündə 2 qat Olimpiya çempionu Kubalı Xolya Sezarla Kuruzu məğlub edən Alfonso Dominguez 4-də 1 finalda Qazaxstanlı Aybek Oralbaydan güclü olub. Yarım finalda isə İspaniyalı Emanuel Reisə qalib gələn Alfonso final mərhələsinə vəsiqə əldə edib, lakin təmsilçi yarışın final mərhələsində Özbəkistanlı Lazizbek Molajonova məğlub olub və Olimpiyadanın gümüş medalına yiyələnib.